Axşamınız xeyir olsun, əziz dostlar. Bugün Ədliyyə Nazirinin İstintaq İdarəsindən zəng elədilər. Qiyas İbrahimovun atasını Cinayət Məcəlləsinin 289.2-ci maddəsindən, məhkəmə hörmətsizlik maddəsindən cinayət məsuliyyətinə cəlb elədilər və təqsirləndirilən şəxs qismində cəlb edərək dindirdilər. Qiyas İbrahimovun atası da bildirdi ki, özünü təqsirli bilmir və hakimin qanunsuz hərəkətlərinə etiraz edibdir. Daha sonra Qiyas İbrahimovun özünə də qarşı da Cinayət Məcəlləsinin 289.2-ci maddəsindən ittiham elan olundu və təqsirləndirilən şəxs qismində cəlb olundu. Qiyas İbrahimov da özünü təqsirli bilmədiyini bildirdi və növbəti həftə istintaqın bitəcəyi gözlənir. Ekspertiza rəylərindən tanış olduq. Təbii ki, ekspertiza rəylərindən biz razı deyilik. Ekspertiza rəyləri bir tərəfli və qərəzli şəkildə tərtib olunubdur və ekspertiza rəylərində hətta hakimə qarşı balalarınızın qarşısına çıxacaq ifadəsində deyilməsi məhkəməyə təhqir kimi qiymətləndirilibdir. Biz bunlarla razı deyilik və növbəti həftə istintaqın bitməsi elan olunmalıdır və iş gedəcəkdir baxılması üçün məhkəməyə. Qiyas İbrahimovun hər kəsə salamı var. Salamı çatdırmağımı xahiş elədi. Qiyas İbrahimovun problemi var. Ona avalar soymasına baxmayaraq matras verməyiblər və biz Cəzəmə müəssisəsinin rəhbərliyinə bu iradımızı bildirdik və bildirdilər ki, yaxın günlərdə həll olunacaqdır matras məsələsi. Oldu, çox sağ olun.